Lazio Inter görüşü var İtalya A seriyasında ve düşünüyorum ki kifayet kadar maraqlı bir oyun olacak. Cavit senden başlayaq. Lazio Inter hansını daha şanslı görürsün? Elvin, ümumiyyətlə mən İtalya futbolunun əvəzkarıyam. Daha futbol anlayışı mənə çatandan İtalya futbolunun əvəzkarıyam. Lazio Inter oyunu, mən burada üstünlüyü Lazio'da görürəm. Nəyə görə? Sırf Lazio öz evində çox əzimkar oynayır, həddindən artıq. Buna da səbəb demək olar ki, onun dünyada mövcud olan futbol klublarının ultras azərkeşlərdən bildiyiniz kimi bir Lazio'dadır ki, məhz çox möhkəm azərkeşləri var. Yəni bu baxımdan, yəni belə götürəndə 4 xal fərqləri var onların, amma qazandı statistikada, yəni turnir cədvəlində də bir o qədər fərqləri yoxdur. 4 xaldır. Hər 11 qələbə Inter qazanıb, 9 qələbə Lazio-dadır. Heçiçələri eynidir, 4-4. Az qollu bir oyun burada da. Yəni üst oyun olmayacaq burada. Amma Lazio-nun qələbəsi ilə yekunlaşacaq məncə. Yəni əsl İtalyan sayağı bir oyun gözləyirsən. İtalyan sayağı, az qollu. Sən nə gözləyirsən? Mən bu Lazio Inter oyununda Inter komandasında çoxlu itkilər var. Zədəli oyunçular var. Amma bu oyunda Lazio Inter oyununda hər iki komanda eyni gücdə olan bir komandadır. Yəni burada heç kim deyə bilməz Lazio Interdən güclüdür və yaxud Inter Lazio'dan güclüdür. Burada mən əsasən burada daha çox gol-gol variantını görürəm. Yəni hər iki komandanın golü. Hər iki komandanın burada golü olacaq. Yəni ən yaxşı fikir, ən yaxşı proqnoz budur məncə. Hər iki tərəf gol qalsa, qarşılıqlı gol variantı üzərində dayanırsan. Lazio Inter maçında mənim gözləntim Lazio'nun qələbəsidir. İstənilən gücdə olduğu zaman Lazio öz oyununu oynayır. Ona görə mən düşünürəm ki, Inter heç bir şans verməyəcək. Lazio və qalib gələcək. Hətta mən yox gol variantına da üstünlük verərdim. Yəni mən düşünürəm ki, bu oyunda təkcə Lazio fərqlənəcək və qalib də gələcək.